Məlumat verim ki, Paşinyan Şuşadadır. Paşinyan Şuşaya gəldi. Özü də əylə-əylə gəlmədi. Yalançının maydanını minib gəldi. Şuşadan Cıdır düzü tərəfdən. Topxana meşəsinə o dəhşətli yarğanın üstündən bir asma körpü düzəldi vermənilər. Onun açılışına gəldi və yalançının da maydanını çapa-çapa həmin körpüdən keçdi. Amma biz burada deyirik ki, necə Paşinyan qorxusundan əylə-əylə gəzir. Qətiyyən əylə-əylə gəzmədi. Yalançının maydanını mindi, maydanı çapa-çapa gəldi və çapa-çapa da həmin o asma körpüdən keçdi. Alayım, zurna qabalına, dəftin buluna qulaq asın. Səbr edin, qulaq asın. Yalançılara paylayın ki, yalançılar da işitsin. İşitsinlər, görsünlər, nə tər keçir o körpünü. Görüntülü formada da qoymuşam. Özümün Facebook səhifəmdə var, görüntülü formada. Sadəcə olaraq səs yazısı götürdüm ki, səs yazısını verim edirə. Görüntülüsünə isə qoy yalançılar baxsın. Məsələ, binamuslar, deyirsiniz əylərə gəzir, qorxur, gəlmir, sirçə də keç də vuracaq. O bayda maydanınızı mindi gəldi, bən niyə vurmadıq? Bəs niyə başımızı Bakıda 30 illi qatırıq? Niyə? Nədir səbəb? Dönəydiniz Qarabağa gedəydiniz, Paşinyan da görürdü ki, sən sel kimi axırsınız Qarabağa. Sizi Əbdürrahman meyvəsinə alıydı, qayıdıb it balası kimi qaçaydı oradan İrəvana. Amma gördük ki, siz burada Bakıda konsertlərdəsiniz, küçələrdə şov verirsiniz. Heç sizi Əbdürrahman meyvəsinə də mindirmədi. Mindi yalançının maydanını, gəldi Şuşaya, asma körpüdən keçdi, getdi, o tərəfə. Və beləliklə də sözünə dedi, getdi. Qəşək dedi. Özü də hələ qayıtmayıb, hələ oradadır. Hələ digər asma körpülərdə deyir asacaq.
Özde deyir, Koroğlu'nu çaya basacağım. Yele basmasın orada Bakı'da. Bəli. Koroğlular hələ Bakı'nın küçələrində konsept verirlər. Hələ Koroğlularım var, bu vaxtı yoxdur. Paşinyana tərəf boylanmağa. Gözləri kör olur. Xudafiz, salamat qalın. Heç sizlə söhbət eləməyə həvəsim də qalmayıb. Bu ölkəni, o Qarabağı, o günə salan məhz bugün Bakı küçələrində 32 ildir ki şov konsert yaradanlardır. İstəyir o tərəfdən olsun adam var, istəyir bu tərəfdən. Hərəsi də bu ölkəni viran qoyub, kifayət qədər bildiklerini eləyiblər. Qulaq asın, dinleyin. Hələ çoxdur burada. Paşinyan o qədər o atlarla gəlib asma körpüdən keçəcək ki, o qədər yalancının maydanını minib əylə-əylə yox, laf o maydanın belində şahənşah kimi gəlib qayıdacaq ki, siz hələ şov verin. Hələ şov konsertlər göstərin Bakıda. Bəs sahibsiz qalmış ölkədə at oynadacaq da, Paşinyan. Özdə yalancının maydanın minib oynadacaq da. Bilmirdiniz bunu. Xəbərsizdiniz bunu. Neçə ildir? Hay salmasın, ya qorxmayın, arxayın olun. Paşinyanın duxuna gəzir gəlməyə. Paşinyan əylərə gəlir ola gələndə. Əylərə gəlmişdi. Baxmadınız onun altındakı maydana. Hansı yalancının maydanı idi? Minmişdi. Və o cıdır düzündən Topxana meşəsinə çəkdirdikləri belə deysək dünyada analoğu olmayan körpüdən, asma körpüdən yalancının maydanını sən o dördəmə çapa çapa zurna qavalla keçirdi. Alın, maydanınızın addımların özündə əks etdirən zurna qaval dəftin bu babasına qulasın. Doyunca qulasın bir namus köpəyi şahı. Paylaşın qonqulasınlar. Vicdanı olan kəslər paylaşsın. Qoya yalancılar görsün ki, Paşinyan yalancının maydanını nə təmin et gəlib. Saatime bakın ya. Hemen günme saatime bakın. 30 yıldır ben Bakı'da, şelerde, meydanlarda o şovmenlerin konsertine kulağı sıram. Paşinyan da yalancının maydanı minip cıdır düzünde bayaktan cıdır düzünde çapırdı o başı başa. Şimdi de cıdır düzünden o meşhur yarandan toplama meşesine o hazine kağısının üstünden bir asma köte düzelttirip yalancının maydanın asma körpü ilə çapır oyca boyca. Qapı da zurna qabalı dəftin bulu, qırağısın. Ölün, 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 boyunuza bozu pelçin. Boyunuzu yerə soxun. Hə, şiyen deməyə dil var. Şimdi maydanın beni feyli deyirlər. Bir namuslar, bir qeyrətlər, bir şərəflər, uğraşlar, dəyyuslar, yer üzündə ən alçaq ifadəyə layiqlər. Ayrı bir şey deməm. Qulaq asın, qulaq asın. Ey siz deyirdiniz, Paşinyan əylə-əylə gəlir. Qulaq asın, ey Paşinyan cəngi oynayır. Maydanınıza da cəngi oynatdırır orada. Maydanınızı şaha qaldırır Paşinyan. Bax o körpüdə. Bax o körpüdə bir namus qeyrət uşağı. Əlimə düşəsiniz bu momentdə. Bax, bu momentdə əlimə düşəsiniz. Dinləyirsinizmi? Orada yaxşı baxın. Mən
Görüntülü vermirəm efirə. Amma görüntünü hissəsin. Özümün Facebook səhifəmdə Azərbaycan qoymuşam. Baxın orada. Baxın görün Paşinyan yalancının maydanının nə tərmini bir şaha qaldırır o körpüdə. Özdə analog olmayan körpüdə. Siz nə edirsiniz? 30 ildir Bakı küçəsində bayrağa bürünüb məmələrimizə azadlıq, aşağı məhləmizə azadlıq, dal məhləmizə azadlıq, dal məhləmizə 8 payası lazımdır. Bu cür konsertlər verirsiniz. Bir namussunuz siz hamınız, bir namus. Sizdə namus qeyrət yoxdur. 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 Olsaydı, Paşinyan sizin maydanınızı bax beləcə şaha qaldırıb o körpüdə gəzdirməzdi, gəzdirə bilməzdi. Qulaq asın, dinleyin, ey dinleyin. Dinleyin, görün maydanınız nə tər şaha qalxır. Nə tər Paşinyanın altında oynayır, oynaqlayır. Zırna qabal da. Musiqi də bizimki deyil, bəy havası, deyil qulaq asın. Oradan bir bəy havası. Bir qeyrət uşağı, bir qeyrət. Bir namus köpək uşağı. Allah mənə ömür versin. Allah ac adama səbir versin, ömür versin. Göstərəcəm sizi bir-bir. Qulağınızda yapışıb bu. Millətə göstərəcəm ki, uğraş nömrə bir. Bir namus nömrə iki. Bir qeyrət nömrə bir. Bir şərəf nömrə altı. Nə bilim, yenə basın nömrə doqquz. Hələ başınız qarışır. Hələ başınız qarışıb konsertlərə. Konsert buradadır. Konserti Paşinyan verir. Şuşada verir. Asma körpü də verir. Yalancının maydanını minib şaha qaldıra qaldıra verir. Qulaq asın. Qulaq asın bir namuslar. Acaba paylaşım edin. Qonlu bir namuslar eşitsin. Eşitsinlər də təsəvvür eləsinlər ki, maydan Paşinyanın altından ətər şaha qalxır o körpüdə. Zurnadan da, zurna səsindən də həvəslərin köşə gəlir. Bir namus köpək uşağı, bir qeyrət köpək uşağı. Sizi bu xalqa Allah verdiyi yerdə sizi doğanın qarnı cırlıydı. İstər arvadınınki, istər kişisininki. Bir namuslar, kişə konserti verirsiniz. Konserti burada Bakıda vermin. Ey uğraş bir namuslar. Gördün o Yudaz'a verdiğiniz Qarabağda verin. Dinəndə hamınız deyirsiniz şəhidlərimiz. Şəhidlərin nə qədər ahım aləsi var tutsun sizi. Ay bir namuslar. Siz şahid əbinlə oynayırsınız ömrünüz boyu. Götünüzə şalvar tapıb. Dəməyinizə iştan tapıb. Kiməsə aldırıb. Yendiğiniz gündən siz şəhid adı ilə mal verədiniz. Qarabağ adı ilə mal verədiniz. Bir namus köpəşəyə. Əsəbindən dilim ağzımla qurur. Danışa da bilmirəm. Bir qeyrət uşağı bir qeyrət. Arxayın salın. Arxayın salın bu xalqı. Arxayın salın ki, ay xalq, arxayın ol. Rejimi devirəcəyik. Yeyirsiniz rejimin için. Yeyirsiniz ilmirli. Yedizdirirlər sizə belə. Oğraş bir namuslar. Yurdunuzu, yuvanızı orada Paşinyanların tahta altında koyup geldiniz Bakıda oyun oynadınız. Gəh dediniz dondururuz. Gəh dediniz ne bilim ne ayırırız. Gəh dediniz deviririk. Devire devire bu ülkeni bugün saldınız bir namus qədələr. Bir namus xayişə qəhbə arvatlar. Sizə Məhz Qara Hüseynin Məstana verdiyi dərs lazımdır. Özdə günün günorta çağı Bakının mərkəzində, küçənin ortasında bütün əhalinin gözünün qabağında tutub sizi o dərsi vermək lazımdır. Sizi diri-diri yandırmaq lazımdır, oddamaq lazımdır. Siz virussunuz, siz həşəratsınız hamınız, insan dözünüz. Dinleyin. Dinleyin, ey qəşər, ləzzət ilə dinleyin. Siz Bakıda artistliyə eləyin, Paşinyanla orada yalancının maydanın minik gəlib, körpü aşağı, körpü yuxarı. Özdə asma körpüdə, yerlənə-yerlənə, maydanınızı çapa-çapa.
kulağısın da paylaşın. Bir namuslar, bir gayretler, size ölüm de azdı. Ölüm azdı size. Ölüm azdı size. Siz diri diri yandırılmalı bir gayretsiniz. Diri diri neter demek en azabından ölmeli namussuzsunuz ki bak bu cür şeraitler yaradı. O Qarabağdan ötəri canını veren insanların ruhunu ve canını vermeye hazır olan insanların ruhunu təhkir edirsiniz. Bir namus bir gayretler. Oynayın, şelad oynayın. Hala o sahipsiz dalınızı, o sahipsiz əmcəhlərinizi, o sahipsiz aşağı məhlənizi biraz da oynadın. Yerlədin Bakıma, yerlədin. Dinlənəndə də deyin ki, arxayın olun, Paşinyan əylə əylə gəzir orada. Pı mındar, mındar, mındarlar. Paylayın acama. Vicdanınız varsa paylayın. Təhqirdir, bilirəm. Əlbəttə, bəs bu təhqir deyil. Bu mənə təhqir deyil bu. Baxmırsınız orada. Bundan böyük təhqir var. Bundan böyük təhqir var. Paşından orada görməmişsiniz çoxunuz. Görənlər yaxşı görüb o Şuşadan baxanda Xəzinə qayasını. O Şuşanın bu tayından. O tayına, Toxana meşesine keçmeye ne kadar mesafedir? Paşinyanlar onu asma köprü edip, özde dastıyla, halpıyla, halpıyla bir keçmediler. Bakırsınız, Zurnaqalarların da, Dəftumbulun da, Paşinyanın altındaki yalancının maydanını da, görürsünüz yalancının maydanına qəşən görünür. Onu qəşən görünür mü? Yaxşı bakırsınız mı? Yaxşı dinleyə bilirsiniz bir namusla. Ha bir namusla. Ha bir qeyrətdə. Ha bir qeyrətdə. Allah bana məqam yaratsın. Ha bir namusla. Sizden qisasını alabilirim. Sizden burada alın. Paşinyanlardan da orada alın qisasını. Ha bir namus. Ha bir namus. Ha bir namuslar. Mən sizin kimi eləmədim axı. Mən sizin kimi kiminsə tərəf yaşamadım axı. Kimisə təəssüf keşə olmadım axı, kimisə dalına dürtülmədim axı, kimsə mənim yek liderimdə demədim axı, bir namus, bir qeyrətlər. Olan olmazımı, varımı, devlətimi, canımı töktüm, qanımı axıtdım, verdim ki, əyrəli gedin. Paşinyanlar bugün maydan minib, kimlərinsə maydanın. Təbii ki, yalancıların maydanını minib, mənim yurdumda heydat oynayıb, zurna qaval çalmasın, köpək şahı. Bir namus köpeği şahı, bir gayret köpeği şahı. Paylaşın, paylaşın, paylaşın da yalancının maydanını, necə mindiklerini, eşitsinler, görsünler. Sizin bu ülkeden hansı avanı almışsınızsa, hansı suyu içip çörəyi yemişsinizsa, hansı mənfəət gəlir götürmüşsünüzsə, istər müxalifət olun. İstər hakimiyyət olun, istər gözümün işığı olun, ən əziz adamım olun. Hansınız onu eləyə bilmişsinizsə, hansınız Paşinyanların bu zurna qabalına dözüb onun səsini kəsməyə bəzinə, mənim səsimi kəsmək istəyirsinizsə, Allah sizə dağ çəksin. Gözünüzdən gəlsin bu ölkənin çörəyi, burnunuzdan gəlsin bu ölkənin suyu, varı, devləti, nəyini qazanmışsınızsa burnunuzdan gəlsin. İstər hakimiyyət olun, istərsə də o 30 ildir cəmaata alladıb, müxalifətəm, yekəm deyən bir namuslar. Hansınız olursunuz olun. Sizin boğazınıza Heydər Əliyev
ordeni asılmamalıydı. Heydər Əliyev ordenini boğazından asan kişi bu cür xəyanət eləməzdi. Bizi bu günə qoymazdı. Ölkəni belə qatıb qarışdırmazdı. Burnunuzdan gəlsin. Haramınız olsun. Kəfəninizə də qismət olmasın. Kəfənsiz ölün sizi. Sizi kəfənsiz ölün. Mənə ermənilər belə daş çəkə bilməmişdi. Çəkə bilməmişdi, ay cəmaat. And olsun Allaha, ermənini bilirdim ki, düşməndi. Mənə onlar bu cür daş çəkməmişdi. Mənə dağı bunlar çəkdi. Bakıda gündə bir konsert verə-verə, bir konsert verdirə-verdirə, hər kabinetdə bir ssenari yazdıra-yazdıra, hər kabinetdən sürsümü alıb gəmirə-gəmirə mənə nə elədilər, Bakıda elədilər. Bir namus oğraşlar, bir qeyrət papaqsızlar. Papağınız da Anışalada bir orada baxın, görəsiniz. O nara dödükən Anışalını salır, paşasının arasından papağınızı çıxardır belə. Yerləyir, göstərir, şaqqana çəkir, gülür, bir də qaytarır, soxur paşasının arasına. Bir qeyrət uşağı, bir qeyrət. Bir namussunuz siz, bir namus. Siz bir namussunuz. Mənim yurdumu, mənim elimi, mənim obamı o günə qoyub. Mənim şir kimi evlatlarımı, bəli, mənim evlatlarım o da onlar hamısı. Söyürdüm də, acıqlanırdım da. Nə bilim, nə əzab əziyyət verirdimsə qanunla. Amma balalarım kimi çox istəyirdim hamısını. Hamısı da bilirdi. Hamısı da bilirdi ki, onların üstündə əsirəm ki, onları salama saxlayım. Onlar didərgin olmasın, çöllərə düşməsinlər. Hamısı da bunu bilir. Siz mənim 30 min elimin, obamın, yurdumun, yuvamın, ölkəmin vətəndaşlarını qırdırdınız Paşinyanlara, torpağı verdiniz onlara. Həmən gündən də gəldiniz, oturdunuz Bakıda, gündə biriniz dürtüldünüz gündə birinin kabinetinə ki, məni müxalifət qayır. Yaxşı kabinetim olsun, katibələrim, can güdənim, planlarım, arada bir sənin ssenarindən çıxıb sənə küçədə İstefa Mustafa çığıracam. Siz belə bir qeyrətli elədiniz, belə bir namusluq elədiniz. Müdafiə ilə nə eləyir? Azadlıq əldə edən Paşinyanlardır, siz yox. Sizinki oyun oynamaqdır, abi qeyrət. Sizinki cəmaatın başını allatmaqdır, abi namusdur dərgin. Bəli, məhz bir namusdur dərgin. Məhz küçələrdə ssenari ilə gəh o başa, gəh bu başa yürəndi dərgin. Sənin yurdun oradadır, sən ora yürməliydin. Sən sel olub ora axsaydın, Paşinyanlar bu yalançılarının maydanını minib zurna qavalını orada elə səsləndirə bilməzdi. Mən də burada əsəbimdən için-için ağlamazdım. Heç olmasa ağlaya da bilmirəm, önkürə də bilmirəm ki, bu cırılsın, bu ürəyim partlasın bir dəfəlik. Siz bir namussunuz, siz kişidir, mən salam ben. Mənə heç bir, hamınız bilirsiniz, kimlərinizi deyirəm. Elə qəşəb bilirsiniz ki, niyə bilmirsiniz? Hamınız bilirsiniz ki, hansılarınızı deyirəm. Verməyin salam, baxmayın mənim üzümə. Dinləndirməyin məni, nifrət eləyirəm sizə məhz ona görə ki, mən bu 28 ildə sizi qandıra bilmədim ki, ay eşkək, səni oynadınlar küçələrdə, yurduna qayıt, gəl yurdumuza qayıdaq. Mən bunu qandıra bilmədim sizlərə. Sizlərə qandıra bilmədim. Sümük qoymadı onu qanansınız. Göz seçdiniz sümüyə, göz seçdiniz nə bilim nəciyəzə, min sifətə girdiniz, min dona girdiniz. Dinəndə də başqasına deyirsiniz ki, çox sifətlisən. Bir namus. Son danışıqlarınızda danışın.
danışın. Siz danışın. Koy. Paşinyanlar da orada yalancının maydanını minsin, çapsın. Yalancının maydanını minsin Paşinyan. Bir de çapsın. Bir de çapsın. Gah o yüze, gah bu yüze. Asma köprüde. Paylaşın koyunu eşitsinler. Paylaşın bir namusla, paylaşın. Paylaşın koyunu eşitsinler. Koyunu eşitsinler. Bundan artık namussuzluk yoktu. Bundan artık bir şereflik yoktu. Bundan aşağısı yoktu. Karadan artık renk yoktu bir namuslar. Bir namuslar. Bakıda konsert verirsiniz siz. Konserti Ermeni Şuşa'da belə verir. Dinleyin, dinleyin siz de ləzzət alın. Mən ləzzət alıram. Üç dənə təcili yardım dərmanı çiğnəmişəm hələ indiyənə kimi. İndən beləsini bilmirəm. Qan Nəsirov. Şeytan burdadır qardaş. Ay qara Nəsirov. Səni də məni də yaranan Allah haqqı şeytan Bakı küçələrindədir. Oradakı erməni şeytandır. Şeytandır. Kişi görür ki, biz götlərin götlərə düşüb kişələrdə konsert veririk. Bakıda Qarabağ axtarırıq. Erməni də deyir ki, bunlar heç Qarabağın yerin bilmir. Gedir Bakıda axtarırlar Qarabağı. Onsu da erməni orada tikir, durur, yaşayır. Bax, belə də köpsürür. Yalancının da maydanın minib şahə qaldırır. Ay qara Nəsirov. Şeytan buradadır, qardaş. Şeytan oradadır. Əlbəttə Saadət ağaları var. Pat deyir. Valla pat deyir. Valla pat deyir. Adam dözə bilmir. Kəssin meyman, kəssin qürbət ol. Allah tüpürsün, kəssin bizim səbrimizi. Düz deyirsən, Arzu. Ay Hacı Evi Arzu, düz deyirsən, düz yazırsan. Saadet, Ağalarova, o şehitlerin ahın ağlası tutsun bunları. Bu senaristleri de, o senari üzere artisti eleyen, cilde giren, rola giren fahişat sürülerini de. Hamısını o şehitlerin ahın ağlası, o şehit balalarının kan kargışı tutsun. O şehit analarının ahın ağlası tutsun onları. Paylaşın, paylaşın. Şehide hürmet olan paylaşsın. Şehid anasına hürmet olan paylaşsın. Şehid babasına hürmet olan paylaşsın. Şehid Qarabağa hürmet olan paylaşsın. Şöminlere nifreti olan paylaşsın. Yalancılara nifreti olan paylaşsın ki o yalancılar görsünler ki Paşinyan eyleyle gelmiş. Zırnaqabanla, dəftumbunla, yalancının maydanını minib çapa çapa o asma köpünü o izə keçir, bu izə keçir. Bax, abi namus, bax, bax, bax. Bax, deyir, rəhmətlik. Kəmran Bağırov. Bax, dinlə, devir. Rəhmətlik ölənlərin hamısını. Bax, dinlə, devir. Əbdürrəhman Vəzirov. Bax, eşit, devir. Ayaz Mütəllibov. Bax, dinlə, devir.
Yakup Mehmetoğlu. Bak, dinle, dedi Ebu'l-Fezil Şibeyi. Bak, dinle, cehd ile devirmeye Heydar Aliyev'i. Bak, dinle, 28 ildir devirme istiyorsan İlham Aliyev'i, devir. Devirersen, yersen, alıbeyin gözlerin, Azay Kerimov'un Allah rahmet eylesin nenesine. Azad Kerimov'un nenesinin söz olmasın. Yersen alıbeyin gözaklarım. Bak, gör Paşinyan ne taraf oynadır, ne tar maydan oynadır orada. Zurnakavalına dert olmuna da bak, tutma kulağını, tutma kulağını. Paylaş koy eşitsin. Paylaş koy eşitsin oğulaşlar binamışlar. Paylaş. Menden çok size yalvaran olmadı. İllerden yalvardım ki aya birleşin. Akşi hamımız gelin kaydak vatana. Hemişe size 88'den bugüne kadar dedim ki prezidenti devirmeye birleşmeyin. Gün güzellerimizi birleştirmeye birleşin. Bakmadınız söze. Düğün de bakmadınız, birleşmediniz. Birleşseniz bir namussunuz. Siz birleşesi bir namus değilsiniz. Kalın firman kanatından giriserin birleşebilmez. Dürtmeyin özünüzü cergelere. Sürükün, çıkın Karabağ'a kayıtma isteyenlerin cergesinden. Bir namussunuz siz. Girmeyin o cergeye bir namus uğraşlar. Mindirli kehbesiniz siz. Minsifetli bir geyresiniz siz. Siz ya Memide ya da Kasım'da durabilmişsiniz. Seçe dürtülür sizin dalınıza. Dekede bir cergeye kaçırsınız siz. Paylaşın koyun dinlesinler ay cemaat. Vicdanı olan paylaşsın. Ben de dinden düşürem. Allah hakkı. Belki de belelerini görmeseydim sabr edeyerdim, dözerdim. Bugün ben seher seher çıkıp etirde bir yarım saat her şeyi taktiki olarak danışmıştım Hami'ye. Ama ardınca bu geldi. Bu var haberi içtim. Bu var haberi içtim. Gördüm he. Allah hepinizi teksin. Hakikaten de analogu olmayan bir asma körpü. Dinleyin. Dinleyin. Yalancının maydanı Paşinyan'ın altında şaha kalkır. Dinleyin. Dinleyin. Ne o zurna sesine de laf hebeslenir. Laf hebeslenir o zurna balamanın sesine. Paylaşın. Ne kadar çok paylaşsanız bir o kadar Tanrı'ya da hoş gider. Belki Allah benim sesimi işitmir. Belki Allah karşısında ne varsa haşansa bir günah eləmişəm. Onun için beni dinlemek istemir. Belki sizlerden hansınızınsa sesinizi işitəcək. Heç olmazsa siz paylaşın. Sizler paylaşın. Qoyun sesimiz o Allah'a çatsın. Qoyun lahan olayımız o eşya qalsın. Bu bir namuslar bizi məhvə aparır, məhvə, başqa bir yerə yox. Bakı küçələrində Qarabağ axtarırlar. Qarabağı da Hayqanuşla Arakirdirə boynu yerə soxduqları heç Qarabağın yerini bilmir. O da gedib Bakı küçələrində Qarabağ axtarırlar. Qarabağın yerini bilməyən, Qarabağı harda axtarmağı anlamayan eşşək də Qarabağa qayıdıb gələ bilər, mən rahat olmayım. Zurnadan çalın, dumbuldan vurun. Yalancının da maydanın minin çapın cıdır düzündə təzə köprüdə. O taya, bu taya.
Asif Asif, senin başın altında düz 30 ildir yastık var. Yastık bugün koyulmuş. 30 ildir senin başının altına elə bir yastık koyuplar ki, o yastığa başını koyup yatmışsan təhşəsən yok. Böyük əhsəriyyət. Yuxuda görür ki, iktidar devirir. Devirir, yuxuda görür. Yer, albayın qozaqlarım. Yer, devirə-devirə qoydular da səni bugünə, mənim bugünə, o bizlərimizi bugünə. Paylaş, asıl asıl, paylaş. Paylaşmayın yaxşıdır, danışmayın yox. Danışmağı, o deyil ha, zırnaqabal danışır. Zırnaqabal qəşək danışır. Qoyunla danışsın. Paylaşın, qoyun maydan sahibləri işitsin. Paylaşın, qoyun Bakı kişələrində şovmenlər görsün, işitsin. O məmələrin açıb, məməmizi azaltdıq çıxıranlar, o məmələrin açıb, az çıxın kişiyə alayım bu da dəstxoşunuz deyənlər, o kabinetdə pıs-pıs edənlər qoyun işitsin hamısı. Paylaşın, qoyun işitsinlər bir namuslar. Mən edin, hamınız eləyin, paylaşım eləyin. Yoruluram, çox danışa bilmirəm. Allah haqqı yoruluram, əsəblərim dözmür. Tal gətirə bilmirəm. Təziqi yendirməkdən ötəri nə qədər mən dərman yeməliyəm ki, təziq düşsün. Bir tərəfdən dərman ye, bir tərəfdən də qaldır belə. Ölmürük yüzümüzdə qutara, ölmürük. Allah mənə ölümü o vaxt versin ki, sizlərdən birinizin hansınızısa, bax o şovmenlərdən, təpənizə bir bedirə benzin töküm yandırım, oh Allah, qisasımı aldım deyim, ondan sonra gedim türmədə ölüm. İt kimi bassınlar məni, hara tullurlar tullasınlar. Amma o dünyada deyim ki, ay şəhidlər, görürdünüz. Görürdünüz, sizin ruhlarınız görürdü buna bir namusların oynadığı oyunları. Mənim başıma oyunu açan 32 ildir qalxın devirək deyə bu ölkəni, Qarabağı və didərginlərlə bərabər qeyri didərginləri belə zəlalətə salan fahişələrdir, qəhbə sürüsüdür, oğraş binamı sürüsüdür. Paylaşın, acəmat, paylaşın. Vicdanı olan, Allahını dərk eləyən paylaşsın. Allah var sözünə, inanan paylaşsın. Allah mənim səsimi eşitmir. Bilmirəm, bəlkə günahım olur. Amma and olsun o Allaha, heç vaxt Allahsız hərəkət eləməmişəm. Heç vaxt mən Allahı başımın üstündən uzaqda görməmişəm. Allahı bu qəlbimdə görmüşəm. Onun dediyinə əməl eləmişəm. İnsaflı olmuşam, müvvətli olmuşam. Halal qazanıb, halal qazandığım bir parça çörəkdən digər namüt bəndələrə kəsib paylamışam. Əlim harama deyəndə, onun haram olduğunu döyüb düşəndə o haramı halal insanlara yedirtməmişəm. Aparıb qaliyə ilə valiyyə bir də hayqanışla anışa sıra anışa yedizmişəm. Hər şeyi mən boynuma alıram, vallah düz deyirəm. Mən and içə bilmərəm ki, əlim bu haram dünyada harama dəyməyib. Amma aylanda ki, bu haramıdır. Mən onu halallarıma qatmamışam, gətirməmişəm, haramlara xərcləmişəm. Siz paylayın, siz paylaşım edin. Allah nədənsə mənim ahun aləmi eşitmir. Nə mənə elə bir qüdrət vermir ki, bir 5 il bundan qabaq ki, sağlamlığım qayıtsın özümə. Mənim fiziki sağlamlığım özümə qayıtsa, mən işimi bilən kişiyə, mən bilirəm nə eləyəcəm. Mən işimi bilən kişiyə, amma qaytarmam. Bəlkə sizi eşidər. Paylaşın, bəlkə sizin ahanınızı eşidər. Gecəniz xeyrə qalsın. Məni də üzrə hesab edeyim, mən tez tərk edeyim buranı. Hesab edirəm ki, təcili yardım iğnəsi vurulmasa,
od tutup yanır başımda, kulaklarım sifətimdə. Düşməyəcəm, mənim təzqim güclü qalxıb. Salamat qalın.